Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi Prezident İlham Əliyevin 23 dekabr 2021-ci il tarixli sərəncamı ilə Məmməd Aslan oğlu Abbasbəyli İqtisadiyyat Nazirliyi yanında Antinisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin rəisi vəzifəsinə təyin edilib. İqtisadiyyat Nazirliyinin oxuaza verilən məlumatda bildirilib ki, 1975-ci il təvəllüdlü Məmməd Abbasbəyli Gəncə şəhərində anadan olub. Xəzər Universitetində Beynəlxalq Əlaqələr Bakı Dövlət Universitetində hüquq ixtisası üzrə ali təhsil, həmçinin ABŞ-ın Purdue və George Washington Universitetlərində hüquq üzrə magistr dərəcəsi alıb. 2000-ci ildən ABŞ-ın New York ştatında Vəkillər Kollegiyasının həqiqi üzvüdür. Əmək fəaliyyətinə 2000-ci ildə New York şəhərində yerləşən Salan Sertifed Heilbron hüquq şirkətində başlayıb, 2003-cü ilə də şirkətin Bakı ofisində fəaliyyətini davam etdirib. 2004-2008-ci illərdə bir sıra iri xarici sənaye və investisiya korporasiyalarında hüquqşünas hüquq bölməsinin rəhbəri və baş menecer vəzifələrində işləyib. 2009-2014-cü illərdə Azərbaycanda fəaliyyət göstərən xarici şirkətin baş icraçı direktor olub. Eyni dövrdə mobil və stasionar rabitə və telekommunikasiya xarici qızıl və əlvan metal hasılatı, neft-qaz və iri tikinti sənayesi şirkətlərinin direktorlar şuralarının həmsədri və üzvü kimi fəaliyyət göstərib. 2013-2014-cü illərdə ADA Universitetinin Biznes Fakültəsinin Himayədarlar Şurasının üzvü və şura nəzdindəki komitənin həmsədri olub. 2019-cu ildə İqtisadiyyat Nazirinin müşaviri təyin olunub, Azərbaycan Respublikası Prezidentinin 8 iyul 2020-ci il tarixli sərəncamı ilə İqtisadiyyat Nazirliyi yanında Antinisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti Rəisinin müavini vəzifəsinə təyin edilib. Bununla yanaşı 2020-ci ildə İqtisadiyyat Nazirliyinin Apellyasiya Şurasının və Sahibkarlığın İnkişafı Fondunun Müşahidə Şurasının üzvü təyin olunub. Ailəlidir, 3 övladı var.